Fələstin hökuməti istifa verib. Başnazir Məhəmməd Ştayə istifa ərizəsini prezident Mahmud Abbasa təqdim etdiyini bildirib. Hökumət başçısı bu qərarını Qəzza zolağında insanlara qarşı zorakılıq, İordan çayının qərb sahilində və Qüdsdə eskalasiyanın görülməmiş həddə çatması ilə əlaqələndirib. İstifa qərarı idarəçilik islahatlar aparılması ilə bağlı ABŞ-nin Fələstin müxtariyyətinə təzyiqinin artması fonunda verilib. Kabinetin istifası qəbul olunacağı təqdirdə yeni hökumətin formalaşdırılması bir neçə həftə və ya bir neçə ay çəkə bilər.